İyulun 11-də əsasən şimal və qərb rayonlarından başlayaraq ayrı-ayrı yerlərdə yağış, leysan, şimşək, dolu ehtimalı var. Gecə və səhər duman olacaq. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 30-35 dərəcə təşkil edəcək. Doğru Xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən bildirir ki, sabah Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda isə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Arabir güclənən şimal qərb küləyi əsəcək. Temperatur gecə 19-21, gündüz 26-31 dərəcə olacaq. Çimərliklərdə suyun hərarəti 28-30 dərəcəyə çatacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi güclü külək və leysan gözlənilən ərazilərdə vətəndaşları, xüsusən də sürücüləri son dərəcə ehtiyatlı olmağa çağırır.